Gəncədə Yeni Azərbaycan Partiyası ilə Türkiyənin Hakim Ədalət və İnkişaf Partiyası arasında iki tərəfli əməkdaşlıq protokoluna uyğun olaraq Şuşa bəyannaməsi milli mənəvi dəyərlərimizə sadiqlik və gələcək əməkdaşlıq üçün yeni çağırışlar mövzusunda konferans keçirilib. Konferansda Yeni Azərbaycan Partiyası sədrinin müavini, Mərkəz Aparatın rəhbəri Tahir Budaqov, Ədalət və İnkişaf Partiyası sədrinin birinci müavini Numan Kurtulmuş, Gəncə Şəhər Rəhbərliyi, Milli Məclisin deputatları, dövlət qurumlarının əməkdaşları və elm xadimləri iştirak ediblər. İki partiya arasında imzalanan əməkdaşlıq protokolundan sonra ilk belə konferansın Gəncə şəhərində keçirildiyini qeyd edən Tahir Budaqov, 44 günlük vətən müharibəsinin Türkiyə-Azərbaycan münasibətlərinin zirvəsi olduğunu bildirib. İyun ayının əvvəlində Ankara'da iki partiya arasında imzalanmış əməkdaşlıq protokolundan irəli gələn vəzifələrin icrası ilə bağlı gələcək bizim əməkdaşlıq istiqamətlərimizi müzakirə etdik və bundan sonra iki partiya arasında görüləcək işlər barəsində çox məsuldar fikir mübadiləsi apardıq. Ədalət və İnkişaf Partiyası sədrinin birinci müavini Numan Kurtulmuş konferansın vətən müharibəsindəki zəfərdən sonra keçirilməsinin əhəmiyyətini vurğulayıb. Tədbirin hər iki ölkə arasındakı münasibətlərə verəcəyi töhfədən söhbət açan partiya rəsmisi, hər iki partiya arasındakı əməkdaşlığın bundan sonra da ən yüksək səviyyədə davam etdiriləcəyini bildirib. Son dərəcə faydalı fikirlər gündəmə gəldi. Biz gerçekten bu buradakı 3 günlük fəaliyyətlər sonucunda son derece verimli, faydalı, yararlı, yapıcı, yol gösterici müzakerelerde bulunduğumuzu görüyoruz. Ve ümit ediyoruz ki buradaki kazanılan ivmeyle hem Azerbaycan-Türkiye arasındaki ilişkilerin daha ileriye, daha güçlü bir şekilde götürülmesi hem de iki parti arasındaki ilişkilerin kökleştirilmesi bakımından buradaki konuşulan fikirler yararlı olur, faydalı olur kanaatindeyim. Qarabağ zəfəri işğal altındakı ərazilərin ermənilərdən azad olunması ilə birgə bütün dünyaya haqlı tərəfin hər zaman qələbə çalacağını göstərdiyini bəyan edən Numan Kurtulmuş, Türkiyənin hər zaman haqqın yanında yer aldığını qeyd edib. Dünya 5'ten büyüktür deyə Sayın Cumhurbaşqanımızın dünyanın bütün platformlarında dilə getirdiyi gerçek budur. Böyle gayradil bir sistem devam etmez. Herhangi bir büyük güce arkasını yaslayanın istediğini yaptığı bir dünya olmaz, sürdürülemez. Bunun sürdürülemez olduğunu gösteren işte Azerbaycan'ın Karabağ'da vermiş olduğu azatlık mücadelesidir. Bu işe böylesine bir mücadeleye gerek kalmadan, savaşa gerek kalmadan dünya sisteminin bunu çözmüş olması gerekirdi. Konferansda çıxış edən qonaqlar Şuşa bəyannaməsinin əhəmiyyətindən və gələcəkdə qarşılıqlı əlaqələrin inkişafındakı rolundan danışıblar. Sonra qarşılıqlı xatirə hədiyələri təqdim olunub. Vali Hanaroğlu, Kamran Laiczadə, Gəncə.